Şabran, saat 7:30. Şəhid əmanətləri günə səhər idmanı ilə başladılar. Elə düşərgənin əsas məqsədi də idmanı təşviq etməkdir. Uşaqlar qruplara bölünüblər. Bir qrup yuxarıda basketbol oynayır, bir qrup voleybol oynayır. Burada isə futbol oyunu gedir. Yaşat düşərgəsinin əsas devizidir sağlam bədəndə sağlam ruh prinsipi. Necə gedir düşərgə? Çox gecək. Ne edirsiniz burada hazırda? Səhərləri voleybol oynayırıq, idman edirik. Sonra isə yemək yeyirik. Sən də təsiratlarını öyrənək. Bura çox əyləncəlidir. Yəni, könlümüzdən çox razıyıq, çox qəşəkdir. Burada voleybol, müxtəlif stol oyunları oynayırıq. Səhər tezdəndən oyanıb gəlmişsiniz idmana. Çətin deyil ki? Xeyr, maraqlıdırsa çətin deyil. Səhər idmanı və eyləncəsi 2 saata yaxın davam etdi. Daha sonra proqrama uyğun təlimlər başladı. Düşərgə iştirakçıları bir-birindən maraqlı stolüstü oyunlar oynadılar. Masaüstü futboldur və ətraf çox qəşəkdir. Burada çox qəşək günlər keçirdirik. 6 həftə boyunca 300 şəhid övladı yay düşərgəsində günlərini belə maraqlı keçirəcək. Ötən ilki bütün istəklərini nəzərə almışıq. Hətta onlara söz verdiyimiz kimi bu il onlar üçün daha da maraqlı keçəcəkdir. Onlar üçün müxtəlif viktorinalar, əyləncə saatları, təlimlər, amma öyrədici və maraqlı təlimlər, psixoloqlarla görüşlər və ən əsası onların lap ürəyincə olan hədiyələrlə dolu bir həftə keçirəcəklər. Şəhid əmanətləri burada həm də yeni dostlar qazanırlar, asan könüllüləri kimi. Onlar daim balacalarla birlikdə bütün proseslərdə iştirak edir, qayğılarına qalır və suallarını cavablandırırlar. Könüllərimiz arasında da məhz elə özləri şəhid övladları olan könüllərimiz var və onlar birlikdə müxtəlif yaşlara aid olan şəhid övladları birlikdə bir-birlərinə dəstək olurlar və biz də çalışırıq ki, onlara daha gözəl şərait yaradaq ki, bu bir həftə, ümumiyyətlə hər bir həftə onlar üçün unudulmaz olsun və ən yadda qalan həftələrdən olsun. Şəhid əmanətlərinin yay düşərgəsi Yaşat Fondu və Asan Könüllüləri Təşkilatının birgə təşkilatçılığı ilə reallaşır. Düşərgənin media dəstəkçilərindən biri isə Azərbaycan televiziyasıdır. Günəl Habil qızı Xalid Əliyev, Könül Məmmədova, Mədəniyyət Xəbərləri.